son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Azerbaycan'ın birinci vitse prezidenti Mehriban Aliyeva Instagram hesabında Azerbaycan ordusunun Şuşanı işğaldan azad etmesiyle bağlı paylaşım idi. Paylaşımda deyilir: "Bu anlarda bütün xalqımız təsvirə gəlməz qürur və sevinç hissləri keçirir. Şuşa işğaldan azad edilib. Bu münasibətlə bütün həmvətənlərimizə səmimi təbriklərimi çatdırıram. İllər boyu davam etmiş kədər, həsrət, faciəli hadisələrdən sonra tarixi ədalət bərpa olunur. Vətənimizi müdafiə edən və zəli Azərbaycan torpaqlarını işğaldan azad edən qəhrəmanlar nəslinin bugünkü igidləri Azərbaycan tarixinə əbədi daxil olacaq və hər birimizin yaddaşında həmişəlik qalacaq. Azərbaycan torpaqlarının hər qarşını azad edilməsi bizim rəşadətli əsgərlərimizin qəhrəmanlığı və igidliyi, dözümlülüyü və qələbə əzmi sayəsində mümkün olur. Vətən naminə canlarına keçmiş şəhidlərimizə Allah rəhmət eləsin. Əziz qardaşlar və bacılar, biz Şuşamızı qaytardıq. Bu əlamətlər tarixi hadisə münasibətilə hamınızı bir daha təbrik edirəm. Qoy bizim bütün uğurlarımızın və nailiyyətlərimizin, bütün qələbələrimizin qaranti olan Xalq Prezident Birliyi günbəgün möhkəmlənsin. Bugün məhz bu birlik Azərbaycanın öz gücünü nümayiş etdirməsində imkan yaradır. Milli həmrəylik, xalqın etimadı, inamı və dəstəyi sayəsində bizim Prezidentimiz bütün mürəkkəb məsələlərin öhdəsindən uğurla gəlməyi bacarır. Qoy uca tanrı ordumuzu, xalqımızı, vətənimizi və Prezidentimizi qorusun. Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Azərbaycan ordusunun cəbhənin Xocavənd istiqamətində keçirdiyi hücum əməliyyatı nəticəsində düşmənə ağır zərbələr indirilib. Yeni Sabah xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, cəbhənin bu istiqamətində düşmənin mövqelərinə ateşlə zərər vurulub. Ağır itki verən düşmən bəzi hədləri ataraq qaçıb. Azərbaycan ordusu Şuşada xüsusi hərbi əməliyyatı başa çatdırıb. Virtualıza hərbin mənbələr məlumat veriblər ki, hazırda Şuşada 800-dən artıq erməni əskərinin meydan olduğu müəyyənləşdirilib. Azərbaycan Müdafiə Nazirliyi Ermənistanın hakimiyyət orqanlarına və Müdafiə Nazirliyi rəhbərlərinə ölən erməni əskərlərinin cəsədlərini yaxın bir neçə saat ərzində qarşı tərəfə təhvil verə biləcəyi ilə bağlı müraciət edir. Hazırda Şuşa Azərbaycan ordusunun nəzarətindədir. Şuşanın azad olunması barədə Prezident İlham Əliyevin rəsmi açıqlaması Ermənistanda şok effekt yaradı. Axaraz xəbər verir ki, sosial şəbəkələrin erməni segmentində artıq böyük bir panika yaşanır. Ermənistan rəsmi dairələrinin xalqı aldatdığı və yalan danışmaqda davam etdiyi üçün ağır ifadələrdən istifadə edilir. Onların qarşısını almaq üçün isə Ermənistan Müdafiə Nazirliyinin artıq kamuya bəlli olan siması Artur Sonovanisyan ardarda açıqlamalar verməyə başlayıb. Açıqlamaların ümumi məzmunu bundan ibarətdir. Şuşa uğrunda şiddətli döyüşlər davam edir. Şuşada nələrin baş verdiyi haqda dəqiq məlumat sabah olacaq. Heç bir halda panikaya düşmək olmaz. Azərbaycan ordusu erməni əsgərinin bu qədər müqavimət göstərəcəyini gözləmirdi və s. Ən son açıqlamasında isə Ovanisyan hazırda Şuşada üstünlüyünü hansı tərəfdə olduğunu söyləmək üçün çox çətindir sözləri ilə canını sulardan qurtarmağa çalışır. İstanbul'un Beyazit Meydanında Azərbaycan ordusunun son uğuru Şuşa şəhərinin işğaldan azad olunması münasibəti ilə istiqamlı aksiya təşkil olunub. Yeni Sabah xəbər verir ki, aksiyada Türkiyənin müxtəlif şəhərlərində yaşayan həmvətənlərimiz və qardaş türk xalqının nümayəndələri iştirak edib. Kütləvi tədbirdə ilk öncə hər iki ölkənin dövlət himnləri səsləndirib. Şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra Azərbaycan Respublikasının İstanbul şəhərindəki vitse konsulu Ramiz Hacızadə çıxış edib. O, Azərbaycan ordusunun tarix yazdığını bildirib. Səfər xəbərləri münasibətilə hər iki qardaş ölkəni təbrik edib. Ramiz Hacızadə Ermənistanın Azərbaycana qarşı illərdən bəri davam etdirdiyi işğalcı siyasətindən bəhs edib. Qardaş Türkiyənin Azərbaycana dəstəyinin qürur verici olduğunu deyib. Qarabağ Azərbaycandır şüarları səsləndirildiyi mitingdə
Azərbaycan ərazi bütövlüyün bərpa olunması, erməni işğalına son qoyulması ilə bağlı şüarlar səsləndirilib. Bir neçə saat davam edən aksiyada vətənpərvərlik mahnıları ifa alınıb. Könüllü olaraq Azərbaycan ordusunda xidmət üçün yazılan gənclərin çıxışları dinlənilib. Onlar müzəffər Azərbaycan ordusunun yanında olduqlarını deyərək qələbə diləyiblər. Türkiyənin Xəzinədarlıq və Maliyyə Naziri Berat Albayrak səhhətində yaranan problemə görə istefaya getdiyini açıqlayıb. Yeni Sabah xəbər verir ki, o bu barədə özünün Instagramdakı hesabında yazıb. Mən 5 illik işdən sonra səhhətimlə əlaqədar nazir kimi fəaliyyət davam etdirməmək barədə qərar qəbul etdim, deyə Berat Albayrak yazıb. Qeyd edək ki, Berat Albayrak Prezident Rəcəb Tayyib Ərdoğanın kürəkənidir. Xankəndinin hərbi xəstəxanası və digər tibbi müəssisələr hazırda cəbhənin müxtəlif istiqamətlərindən gələn yaralı erməni əsgərlərinin axınının öhdəsindən gələ bilmirlər. Yeni Sabah xəbər verir ki, bu barədə haqqına az öz mənbələrinə istinadən məlumat yayıb. Məlumata görə, Ermənistan Silahlı Qüvvələri Azərbaycan ordusunun irəliləyən qüvvələri ilə eyni anda 3 istiqamətdə şimal, şimal-şərq və cənubi istiqamətdə müdafiə döyüşləri aparır. Qeyd olunur ki, dərman və digər tibbi ləvazimatlarla yanaşı ağır yaralılara Yerevanda çatdırmaq üçün təcili yardım maşınları və nəqliyyat vasitələri də çatışmır. Şuşa şəhərinin işğaldan azad edilməsi Respublikamızın bütün şəhər və rayonlarında olduğu kimi Beləsuvarda da qeyd edilib. Redaktor Azın məlumatına görə Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun anadan olduğu Əliabad kəndində evin qarşısına doğru avto yürüş keçirilib. Rayon sakinləri ilə yanaşı, digər qonaqlar da bayraqlarla Əliabad kəndinə gəliblər. Ermənistanın baş naziri Nikol Paşinyan, Joe Biden-i ABŞ prezidenti seçilməsi münasibəti ilə təbrik edib. Konkretas xəbər verir ki, Paşinyan Joe Biden-ə yazdığı uzun təbrik məktubunda həm də Azərbaycanla Türkiyədən şikayət geri alıb. Başnazir bildirib ki, Azərbaycan Minsk qrupunun atəşkəslə bağlı tələblərinə qulaq ardına vurur. Paşinyan eyni zamanda xalqının adından bir xeyli yaltaqlanıb. Kariyeriniz boyunca siz erməni-amerikan dostluğunun və qarşılığı faydalı əməkdaşlığın möhkəmləndirilməsinə əhəmiyyətli töhfə vermişsiniz. Erməni xalqı erməni soyqırımının tanınması və hüququn qorunması ilə bağlı prinsipal mövqeyinizi yüksək qiymətləndirir. Əminəm ki, prezidentliyiniz dövründə Ermənistan-Amerika iki tərəfli münasibətləri ortaq demokratik dəyərlər dövlətlərimiz arasındakı strateji dialoq səviyyəsinə uyğun olaraq inkişaf etməyə davam edəcək. Ermənistan-ABŞ-ın Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllində ATƏT Minsk qrupunun həmsədri kimi roluna böyük əhəmiyyət verir. Bildiyiniz kimi, bir aydan çoxdur ki, Azərbaycan və Türkiyə həmsədrlərinin atəşkəs yaratmaq üçün göstərdikləri bütün səylərə məhəl qoymurlar. Ümid edirəm ki, müharibəni dayandırmaq və atırsaq qalqının öz müqəddəratını təyin etmək hüququndan istifadə edərək təhlükəsizliyi təmin etməsinə əsaslanan məsələnin hər tərəfləri üçün fəal addımlar atacaqsınız, deyə Nikol Paşinyan Baydenə yazdığı məktubda bildirir.